Salam, dəyərli Şön TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasət bloqeri Orxan Ağayev dəyir. Xahiş edirəm ki, az yaşlı uşaqlar və qadınlar bu videonu izləməsinlər. Çox sizdən xahiş edirəm. Keçirək məsələmizə. Lura Əliyeva var. Belə bir soska müğənni var. Bəli, ermənilərin mahnılarını təbliğ edir və ermənilərin necə bayraqlarına sayğı duyur. Bunu öz Instagram-ında paylaşır və həmen videonu da siliblər. Deməli, məsələ nədir? Azərbaycanlılar altdan şərhlər yazırlar bu sosquya ki, ayıbdır. Nur Əliyeva. 30 minindən artıq şəhidimiz var. Utanmırsanma? Neçə-neçə ailələrimiz var. Ərgisiz və onların evladları atasız böyüyür. Onların ataları bu torpaq üstün, üçrəngli bayraq üçün şəhid olublar. Sən şərəfsiz, sən ləçər. Sən fahişədən törəmə, səni əmizdirəni Azərbaycanın qeyrətli oğulları əmizdirir. Sənin sülalənə əmizdirirsin Azərbaycanın qeyrətli oğulları. Sənin əgər nəslində bir kişi varsa, sənin o qulağının bir burardı ki, sən bir də qəlaət eləyib belə bir qəlaətlə eləməzdin. Sənin nəslində kişi yoxdu. Sənin nəslində kişi olsa, ağzının payını bələrdi. Vilayət eyvazı. Bu soska dərhal həbs olunmalıdır. Çünki Azərbaycanda Erməniləri təbliğ eləyir. Ermənistanlı mənlərini təbliğ eləyir bu fayışədən törənən. Bu fayışə dərhal məsuliyyətə cəlb olunmalıdır. Necə olur hə? Siz azad söz deyən insanları həbs edirsiniz. Ciblərinə narkotik atırsınız. Dövlət çevrilməsi ilə bağlayırsınız. Bu beləsa fahişələri niyə həbs eləmirsiniz? Ermənləri təbliğ edir, İlhamın nənələrini, babalarını təbliğ edir. Ona görə su qablə ilahi deyib asıb. Tənhə o həbs olunmalıdır bu fahişədən törənən. Muraliyeva, sən onu bil cinən ki, Azərbaycan kişiləri sənə izdirəcək. Heç darıxma. Heç darıxma. Sənin elədiyin bu hərəkət sənin yanında qalmayacaq. Səslənirəm Azərbaycan xalqına. Şəhidan alarına, şəhid ailələrinə bu fayşənin dərsini verin. Bu fayşə öc zəjasını almalıdır. Hər kəsə təşəkkür.